Şəhər bölgəsi üzrə Ağstafa, Qazax, Tovuz, Şəmkir, həmçinin Gəncə, Mingəçevir, Şəki, Bərdə şəhər sakinləri xidmətlərimizdən istifadə edərək vaxtlarına və pullarına qənaət etməklə daha rahat səfər edə bilərlər. Bizi seçin ki, pulunuza və vaxtınıza qənaət edəsiniz. Ekspres taksi 0222-ni bütün mobil operatorlardan zəng etməyiniz kifayətdir. Zənglər pulsuzdur. Şəmkirdə yeni açılmış Pavlovna ailəvi restoranı sizə təqdim edirəm. Pavlovna'nın böyük zalında nişan, ad günü, özəl günlərinizi yadda qalan keçirə bilərsiniz. Hijyenik qaydalarına tam riayət olunaraq milli mətbəximizin ləzzət alanı dadından dadaraq zövq ala bilərsiniz. Personalın yüksək səviyyədə xidməti. Biz reklam etmirik. Keyfiyyətə xidmətimizi real olaraq sizə təqdim edirik. Boş vaxtlarını səmərəli və xoş etmək istəyən gəncəmiz. Siz də unutmadın. Zövqli insanların sevdiyi məkan. Pavlovna ailəvi restoran. Azərbaycanda, eyni zamanda Naxçıvan Muxtar Respublikasında evləri, villaları, ofislərin Aqlaydaşı ilə üzlənməsini peşəkar işçi heyəti ilə keyfiyyətli şəkildə həyata keçirdir. Müxtəlif bəzək həmçinin heykəl şəkilli aqlayların hazırlanmasını və tikintisini təmin edir. Müştərilərin istəyini və zövqünü nəzərə alaraq ən müasir forma və bəzək işlərini hazırlayaraq təqdim edir. Ünvan Bakı şəhəri, Nərmanov rayonu. Əlaqə nömrəsi 050 480 29 69 055 480 29 69. Gününüz xeyirli olsun, dəyərli izləyicilərimiz. Və artıq yazıdan bilirsiniz ki, bax belə komandası Biləsvar 2 buraxılışını sizə mən Emin Brend olaraq Dünya TV-nin efirində təqdim edirəm. Buraxılışımız ikinci hissə tam fərqli olacaq. Belə bir ssenariyo quruldu, belə bir ideya gəldi ki, yenidən gələk. Təbii ki, biz Biləsvara artıq neçə illərdir ki, tez-tez gəlirik. Burada Biləsvarda çox dəyərli dostlarımız, sevilən sənətkarlarımız, digər nəğməli, sözlü, şairli qonaqlarımız var. Mən ilk olaraq yenidən Biləsvar oyunun icra başçısına və onun qurumuna, kollektivinə və mədəniyyət idarəsinin rəisinə hər birisinə minnətdarlıq edirəm ki, bizi Biləsvar sakinləri elə mənim və mənim komandamı görən kimi hörmətlə, izzətlə qarşılayırlar və necə lazımsa diqqət istəyə ayırırlar. Hər zaman Azərbaycan xalqın var olsun, ölkəmiz yaşasın, yaratsın, millətimiz firavan həyat yaşasın. Bunu hər zaman unutanından, bax belə və Dünya TV adından arzulayıram. İnşallah bu arzuya, duaya da amin deyirəm. Bəli dostlar, efirdə 2 saat ərzində yenə tam maraqlayıb, gözəl bir formatda Biləsvar 2 buraxılışımız, bax elə hal-hazırda sizə canlı-canlı təqdim edirəm. Bugünkü verilişimizdə, bu həftəki verilişimizdə gözəl olacaq. Qonaqlarımız say seçmədir. Bizi sağlayan səbəbkar, təşkilatçı da gözəl bir biləsvarlı, tanınmış, hörmətli bir şəxsiyyətdir. Yazısıdır, dövlətə qulluq edən bir insandır. Bizi kimlər çağırdı, nə üçün gəldik, necə bir formatda bir proqram olacaq, buraxılış Biləsvar 2, hansı ideya əsasında, senaryo əsasında təqdim edəcəksiniz, izləyəcəksiniz. Bunların hamısını təbii ki, 2 saat ərzində gedişata biləcəksiniz. İlk olaraq mən prodüserim Elmindən xahiş edərdim, telefonu gətirsin mənə. Çox sağ ol. İndi ilk olaraq səbəbkarı mən çağırırım. Biz artıq daxil olmuşuq Biləsvara. Gözəl mübarizlər, igidlər diyarım. Biləsvara gəldiksə, mütləq bizi sağlam səbəbkarı yığmalıyıq. Salamət Biləsvarlı, gözəl bir diyarın yazısı, gözəl bir tarixçi, gözəl bir insan. Təbii ki, indi bizə cavab verəcək. Salam eləkim. Salam, salam, salam. Salamət bəy, necəsiniz? Çox sağ olun,
Maşallah, artık sen bu biletçileri çok sevirsən də. Yəqin ki, bəli, bəli. Dostlar deyir ayrılmaz. Təbii ki, Biləsvarda gözəl dostlarımız varsa da onu da bilirsiniz. Və təbii ki, ümumi dostlara salamlayıram. Biz artıq bu İcidlər diyarı Biləsvara gəlmişik və gələn kimi də biz sizi dəvətinizlə yenidən gəlmişik. Yəni bayaq da qeyd etdim ki, bu həftəki buraxılışımız 2 Biləsvar tam yeni maraqlı bir formatda olacaq. Ssenari qurulub, ideyalarımız çox qəşəng olacaq, say seçmə müğənnilərimiz. Yəni təbii ki, bunu 2 saat ərzində gedişatda izləyicilər izləyib biləcəklər. Siz əgər vaxtınız varsa da, təbii ki, biz daxil olduq Biləsvara, sizi görməliyik səbəbkar olaraq, təşkilatçı olaraq. Vaxt ayırıb gələb bizi qarşılayın, gedəyin, çəkimizi çatırsınız. Evə bəzi çatırıq, Elşad da yanımdadır, müğənni, Tahir da yanımdadır, müğənni, biz hazırıq, səni yolu gözləyirik. Ondan zəhmət olmasa, ona Elşada da verin, daha ona mən yenidən zəng eləməyim, zəhmət olmasa verin telefonu. Ay, salam aleyküm. Bizim eriş təbii də özüm bilirsən. Yəni, sənin yığacıydım, amma təbii ki, Salamat bəyi yığdım, elə fərq yoxdur. Dedi, Emin müəllim gəlir, dedi, mən xoş gəlir, səfa gəlir. Onda günaydın olsun, sən artıq biləm, dünən nə yatmırsan, ansambolun, özün, hər şey biləm ki, hazır şəkildə, sən özün qoçaq olansan. Biz varsa, biləs varlıqsa, deməli, hər şey hazır olmalıdır. İcidlər diyana gəlmişəm, elə də olmalıdır. Eşad, necədir əhval ruhiyyə? Əhvaruhiyyə superdir, sizin veriliş olandan sonra şey tamam gözəl olacaq. Bilirsən də bu həftə Biləsvar 2 Biləsvarın adına layiq bir gözəl bir formatda olacaq. Ona görə daha ciddi olaq, daha məsuliyyətli olaq. Artıq sənin ansamblın və qonaqların hazırsa biz də öz komandamın bir yerdə hazıram. Hə, inşallah. Problem yoxdur. Onlar biz sizi gözləyir, yəqin ki 5-10 dəqiqə çatarsınız. Vaxt getdi. 10 dəqiqə oradayıq. Tamam, oldu. Oldu. Artıq qonaqlarım da bizi sağlayan səbəbkarlar da söylüyor ki, yəni qonaqlarımız gəlirlər, indi digər qonaqlarımız da olacaq, dəyərli dostlarımız. Ümumiyyətlə, hər həftə biz sizə gözəl bölgələrdən, gözəl formatda, gözəl maraqlı proqramlar təqdim edirik. Təbii ki, Emin Brent Bax Belə komandası Dünya TV-də, televiziyada, YouTube-da çox izlənilir dünya səviyyəsində. Təbii ki, bu güc birlikdədir. Həm Bax Belə komandasının sayəsində, həm siz izləyicilərin sayəsində. Bizi biz edən, bizi sevən xalqdır. Allah xalqımı qorusun. Dəyərli dostlarımız, çox vaxt itirmədən gəlin qısa anonsa nəzər salaq. Bu həftəki verişimiz də gözəl olacaq. Bax Belənin Biləsvar 2 buraxılışında. Təbii ki, təşkilatçımız və səbəbkar Salamat bəyin istəyi ilə. Bugün bu ikinci verilişimiz biraz fərqli formatdan. Tam hərbi vətənpərvərlik mahnıları. Çünki bu günləri biz ayrı-ayrı şəhərlərin, bəli, şəhidlərin həyətində olduq. İgidlər diyarında hamımızı xoş gördük. Mübariz tək vətən oğlu söylə harda, harda gözəl Biləsvarda. Bəli, müəllimlə məsləhətləşdik. Dedi, bir dənə sözü vardı ki, veriliş fərqli olmalıdır. Sizi yaxından tanımağım çox şad oldum valla. Günlərimiz gəlsin, toylarımız başlasın. Təbii ki, oxusun Elşad. Ay, salam bilək ki, belə görüşək. Salam, xoş gəlmiş. Ay, bacı, ay maşallah. Tahir də Tahir, Tahir mənim, Salamat bəy, inan ki, artıq sənin adını eşidəndə dedi, bax, bu başqa məsələ. Necəsiniz dostlar? Dostlar deyək də, yəni ürəklərimiz zavandı. Çox sağ olun, bəli, dostlar demək mənə vaxtım var da, çünki artıq Biləsvardan silsilə verilişlər gedir. Mən bəzən öz-özümə fikirləşirəm ki, niyə Biləsvar seçimi, amma sonra sizə haqq qazandırıram. Çünki Biləsvar vətən müharibəsi dövründə, sözün həqiqi mənasında o vətənpərvərliyin göstərdi oğulları qəhrəmanlığı ilə, rücayəti ilə. Amma Emin bəy, mən fikirləşirəm ki, bugün bu ikinci verilişimiz biraz fərqli formatdadır. Siz gələnə qədər nədir fərqi? Tahir çox gözəl xanəndədir, bəyək elə oturduğumuz çay içəndə biraz tez gəlmişdir. Bakıdan bizə görə gəlir. Çox sağ olsun. Elşad da özünün vakalı səsi var, avazı var, elşəliklərində bəli, mütəmmədə olaraq Biləsvarda tanınır. Və bugün biraz qeyri gənclərə gələk yer verək də istedadlara. Gözəl şəkər balamı. Zəhra balamız bizim. Keçən dəfə verilişə baxıb, atası mənə deyir, Salamət müəllim, o Biləsvar şehrin o qədər gözəl deyir. Dedim, mən Emin müəllimlə xahiş edərəm, onu bu dəfə verilişdə bir dənə çəkərik. Bəli, biraz fərqli olacaq, tam fərqli.
Mən ona görə fərqli deyirəm ki, bu gün repertuar seçimi də Tahirlə də Eşadla da məsləhətləşdik. Tam hərbi vətənpərvərlik mahnıları. Çünki bu günləri biz ayrı-ayrı şəhərlərin, bəli, şəhidlərin həyətində olduq. Onların Emin bəy o qədər Allahım dostu mən sizə qift elədim. O səbirlə, təmkinlə, o anaları, ataları, dinlədiyi, o yaxınları dinləmək, bəli, onları təsəlli vermək, bəli, o gövrək işlər yaşamaq. O bizim borcumuzdur. Yəni üzrünəm, biz təşkilatçı səbəbkar, bizi dəvət edən Salamət bəy siz oldunuz və təbii ki, sizə qoşulan, dəstək olan müğənni kimi, müğənni baxımından, ansambl baxımından da digər kişinin səbəbkarımız da bizim çox istedadlı insan, gənc, yəni kütləsi də az deyil bizim Elşad qardaşımız. Doğrudan da yəni tək Sabirabad yox, bu zonaya yaxın bir çox insanlar artıq bunu efirlərdə, toy vasitəsilə tanınmış bir insandır. Uğurlar sənə arzulayıram. Elşadın da səsini eşidək. İzləyicilərlə salamlaşdım. Təşəkkür edirəm hər birinizə. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Müəllimə bayaq zəng eləyəndə həqiqətən də sevindik. Dedi ki, öncəki verilişə baxmışdıq, həqiqətən də gözəl alınmışdı. Mən istəyirdim ki, bir dəfə də çəkiliş bizdə olsun. Müəllimlə məsləhətləşdik, dedi, bir dənə sözü vardı ki, veriliş fərqli olmalıdır. Dedi ki, inşallah. Yəni, niyə fərqli olmalıdır? Çünki Miləsvan adına layiq. İcidlər diyarı, mübarizə diyarı. Torpağı bərəkət, min bir nimətli. Qonağa mehriban, dosta hörmətli. Oğulları mübarizdir, hikmətdir, sənsən əzəmətim, sənsən vüqarım. Salam, doğma yurdum, biləs varım. Salam, ana yurdum, Azərbaycanım. Şəhri yarın karvan yolu, bahar çayım həyat dolu, mübarizdə gigid oğlu, söylə harda, harda bizim biləs varda. Şəhri yarın karvan yolu, bahar çayım həyat dolu, mübarizdə gigid oğlu, söylə harda, harda gözəl biləs varda. Söylə harda, harda bizim biləs varda. Şəhri yarın karvan yolu, bolqar çayın nurla dolu, mübariz tək vətən oğlu, söylə harda, harda gözəl biləsi varda. Gözəl olur hər bir çağın, əziz deyir dost qonağın, neçə icidlər oylağın, söylə harda, harda bizim biləsi varda. Qədim tarix, milli adət, böyük, kiçik, xətir örmət, gözəllərdə saf məhəbbət, söylə harda, harda bizim biləsi varda. Coşdu arzu, coşdu dilək, nərinə alqış deyək, süfrəsində halal çörək, söylə harda, harda bizim biləsi varda. Aşıq gətir tildi sazı, könüllərə bahar yazı, nəğməkarın xoş avazı, söylə harda, harda bizim biləsi varda. Bax belə bu həftə harda gözəl biləsi varda, izlər diyar biləsi varda. Tarih səni salamlayıram və sən də salamla hər kəsdən. Bəlkə Küləhlər şəhəri, Bakıdan gəlmişsən, xoş gəlmişsən, gözəl izlər diyarına. Təşəkkür edirəm Emin bəy, gözəl əhval ruhiyyəm var ona görə ki, bəli, gözəl dostlarla qarşılaşdım bugün burada Elşad qardaşımla, Salamət müəllimlə. Sizləri gördüm, bəli, iki gündür artıq buradayıq, gözəl biləsuvarda, igidlər diyarında. Hamımızı xoş gördük, salamlayıram bizi efir qarşısında dinləyənləri, izləyənləri. Bilirsən də mövzuya uyğun da mahnılar olacaq, bəli, tam biləsuvarın adına layiq. Bəli. İgidlər diyarı, şəhidlərimiz, qazilərimiz, biləsuvar, Azərbaycan. Hər şey yüksək səviyyədə qeyd olunacaq. Bax, bu həftə bax belənin biləsi var iki buraxılışında. Təbii ki, təşkilatçımız və səbəbkar Salamat bəyin istəyi ilə və Elşadın da o istəyə qoşuldu və hə dedi. Təbii ki, güc birlikdədir, dostlar. Neyin edirik? Verilişə start verək. Düzdür, dostlar. Neyin əsinlər? Televiziyaya daha yaxın əyləşsin. Bax, belə bu həftə harada? Gözəl biləsi var da. Biz izləyin. Gözəl bir yeni musiqi səslənir, vətənpərvər musiqidir. Aranjimanı mənim ansamblım bədii rəhbəri Vüsal qardaşımındır. Studiyada Rizvandır. O heç də yəni onsuz günümüz olmasın. Qarabağ Azərbaycandır. Buyuraq dinləyək. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Ona canımız qurbandır. Türkiyə Azərbaycan. Türkiyə Azərbaycan
yormasınlar özleri. Rabi 4 ildir yaxınlaşı mən tanıyıram. Düzdür, Biləsvara gələndə tanış oldum. Əsas ki, dostumuz davamındır. Necə də əhval olur? Gələ mənim mübarək olsun. Çox sağ ol. Sizin yardım, Biləsvardayıq. Bəli, bura. Eşadın işim, evində. Bəli, bəli, dostumuz Eşadın. Bilirsiniz ki, qəhrəmanlar deyər Biləsvar. Həm şəhidlərimiz Allah rəhmət eləsin. Həm qazilərimiz Allah şəfaat, Allahdan şəfaat edirik. Ümumiyyətlə, nə demək olar? Çox sevincliyik təbii ki, çox söz demək olar. Qəlbimiz, ürəyimiz sevincliyik, qələbə hissinlə, qürur vericidir. 30 illik torpaqlar. Şükürlər olsun ki, bəli, bütün arzularımıza çatdı. Başımızı dik elədi bütün ordumuz, bütün xalqımız, əskərlərimiz, şəhidlərimizin qanından aldıq. Buna görə də sizə minnətdaram. Təbii ki, kollektiviz olaraq gəldisiniz, əziyyət çəkirsiniz. We'll be right back.
zəngəkdə duymamışam Məhəmmətin baldadını Harda eşitsən manını Gözlərim gəzir səni Gözlərim gəzir səni Harda eşitsən manını Gözlərim gəzir səni Gözlərim gəzir səni Bəli dostlar, bildiyiniz kimi biz Biləsvarda artıq qonaq olmuşuq 2 gündür və bu hal-hazırda gəldiyimiz ev, qonaq olduğumuz ev gözəl bir ev, Elşad Əlimin öz doğma ata-ana yurdudur. Elə dostum, gəl görək nənə nə bişirib. Bu eviyyəsini yerindən salamlayaq gözəl xalamızı, Elşadın gözəl anasını. Qələbəmiz mübarək olsun, eviniz şirin olsun, qonaqlı qalaq olsun. Sizə də əziyyət verdik. Bilirəm, qonaqpərvərdir. Siz eviniz hər zaman qonaqlara gözəl qarşılırsınız. Biləsvar da təbii ki, qonaqları sevir. Bugün deyin görə xalamız o gözəl ləziz barmaqlarına nə hazırlayıb qonaqlara? Bir gün menüdə nə var? Hər şey var. Qonaqlarıma ürəkləri nə istəsə o cür hazırlamışam. Əvvələ xoş gəlibsiniz. Qələbəmizi biz də qeyd edirik. Qeyd edirik. Təbii ki. Həmişə qələbəmiz mübarək olsun. Yüksə sənə qeyd edirik. Ay maşallah, sənin adın nədir? Fidan. Fidan neçə yaşın var? 3. 3, ay maşallah. Sənin adın nədir bəs? Əli. Əli. Neçə yaşın var? 10. Eşə sənin nəyindir? Dayım. Dayım, ay maşallah. Bunun da dayısıdır? Əmsi. Hə. Demək bir qardaş oğlu, bir qardaş qızı var. Neçə nəvəniz var, nənə? Bu bir yaxından sizi tanıyaq. Neçə övlad, neçə nəvə? 3 övladdır. 5 dənə də nəvə. Ay maşallah. Hamısı Biləsvarda yaşayır. Bəli. Yaxındadır da, yəni. Böyük oğlum hərbiçidir. Allah qorusun. Allah bütün ordumuzu, hərbiçiləri qorusun. İndi ilk olaraq menyumuzdan bir bizə xas olan dolmamız var da. Biz tənək deyilək, yoxsa yarpaq dolması da. Yarpaq dolması. Yarpaq dolması. Öz bağınızdan da, öz məhzumdan. Bəli, bəli. İndi bükmə qaydasını göstərək, biraz məlumat verək. Necə hazırlanır? Gözəl sülü hazırlamış, maşallah. Aş hazırlamış. Plov hazırlamışsınız. Amma ona deyəsən, gec gəlmişik deyən, ona görə artıq o hazırdır, düzdür mü? Hə, onlar hazırdır. Amma gedər elə bir otaq hazır vəziyyətini çəkərik. Allah ömür versin. Yoldaşınız nə işlə məşğuldur, xala? Elə. Sadəcə özə olaraq işləyir. Hə. İndi Elşad da maşallah artıq gənc istidadlı insanlar. Gözəl günlərimiz gəlsin, toylarımız başlasın. Təbii ki, oxusun Elşad. Gənc istidadlı insandır, sevənlər çox. Bəli. Ələ hər bir müğənnilər toy gözləyir ki, toy olsun. Buradan efir vasitəsiz kimi salamın gözləmək istəyirsiniz? Yəni, Biləsvar var, Cəlləbat var, Bakı var, Şəki var, Gürcistan var, bütün dünya bizi izləyir. Bütün Azərbaycana salam göndərdim. Necə küləkəm var, necə gəlin var? Bir dənə küləkəmdir, bir dənə gəlinim var. Deyir, yaxşı küləkəm özünə oğul əvəz eləyir, düzmü bu? Hə, yaxşıdır. Orada? Küləkəm burada yoxdur, bir görək. Yox, buradadır, valla. Elə oğlanlarından ayırmıram. Orada? O necə, yəni onun oğlan sizə olan sevgidən gələr gəlir. Yaxşıdır, mehriban, elə əvvəldən mehriban olmuşum. Həmişə, o cürədir. Oğlanın mədəniyyətini eləyərə gəlir, ailə tərbiyəsini eləyərə gəlir. Oxuyurmu, yoxsa işləyirmi? Kürəkən? Kürəkən. İşləyir. Ay, maşallah, işləməlidir. Maşallah, kürbalı var. Niyə də işləməsin? İşləyir. Və hansı nəvə daha çox şirindir? Qız nəvəsi, oğul nəvəsi? Ən böyük qız nəvəsidir. Birinci qız nəvəsi olur. Olan o iş nəvənin dadı başqadır. Hə, sonra da oğul nəvəsidir. Yaşma, siz ən çox hansı nəvə istəyir? Elə hamısı. Nəvələr. Elə hamısı. Daha çox da, tam səmimi. Daha çox, böyükdə, qızlar böyükdə, qız nəvələr, hə, onlar
bunlar balacadır. Allah salasın. Böyüyü də kiçik də nəvələri. Allah təala hər bir evi övladsız eləməsin, böyüksüz eləməsin. Bax, məsələn qürbətdə yaşayan varmı qohum əqrəbə? Qürbətdə bir də oğlum Rusiyadadır da, oğlum hərbiçidir, o biraz uzaqdır bizə. Amma Azərbaycanın dördü da, görmürüm. Bakıda deyil ki? Yox, Mingəçevirdə. Mingəçevirdə, hə. Burada elə Mingəçevirə bir salamlar göndərək. Xalanın adından. Eşq olsun hərbçilərimizə, Allah ordumuzu qorusun. Allah qorusun. Və qohum əqrəbə, bacı qardaş var mı yana? Var, Bakıda var, hamısına salam göndərək. Sonra incinməsinlər. Bacılar, qardaşlar, ondan qayınlarım, hamısı Bakıdadır, hamısına salam göndər. İndi biz artıq dolmanı xalan bükür, bax çəksin. Birazdan gözəl mətbəximizə ləziz o gözəl xörəkləri təqdim edəcəyik, təbii ki, dadından da dadacaq mütləq. İndi çöldə samavar da artıq hazırlanır, qurulub, samavar çayının öz gözəlliyi var. Və xala dediyi kimi plov hazırlayıb. Hansı plovdan olacaq? Döşəmədir, nədir, yoxsa sizin biləsi var sayağıdır? Qazmaqlı plov. Qazmaqlı, ay maşallah. Deyək görüm, nənənin daha çox, sizin yoxsa babanın? İkisində. Yox, ən çox. Ən çox hansısa pul verir? Bilmirəm. Bax, baba. Bax, orada görsən deyir baba. Qulaz, bax, indi sənin burada dostların səni izləyir. Nəsən sinif toxuysam? Dörddə. Dörddə. Müəllimlər baxır sənə, sinif yollaşan baxır. Salamlar göndər də. Salam edirəm. Yox, möhkəm. Salamlarım var hamıza. Kimə? Müəllimlərimə, sinif yoldaşlarıma. Bacı, gəl görüm səndə, gəl görüm. Nənənin ilk nəvəsi budur. Düzdür mü? Yox, o ikincidir. İkinci nəvədir, ay maşallah. Mətəsən? Yaxşıyım. Adın nədir? Dəniz. Dəniz, ay maşallah. Dəniz bilsən, dənizi hər kəs sevir. Dənizi sevməyən ölsün. Dəniz, bax burada sən necə sinif oxuyursan? 6-da. 6-da, ay maşallah. Ha, ən çox hansı fəni yaxşı bilsən? Hamısını, eyni. Hamısını, elə. İndi bax, nənə bizə görsən nələr hazırlayır, maşallah. Nənənin yeməni dadlı olur, ha? Nənə bir də deyirsən ki, anənə, mən biləyəm filan yemək istəyir. Deyirsən, nənə hazırlayır, ha? Bax, sən kimə salama göndərsən? Əmi var, dayı var, xala var, o bir nənələr, babalar var, var? Hamısını göndərirəm. Necə salam göndərsən? Hamıya salam. Ay maşallah, yerinə düşər. Nənə, əlləriniz ağrımasın, biz onda çölə çıxaq. Samavarda hazırlayan qardaşlar var ki, o samavarı da necə orada gözəlliyini bir seyr edək, təqdim edək. Siz isə xörəkləri hazırlayın, təbii ki, hazır olan zaman xörəkləri bir yerə çəkək. Ola nənə, əlləriniz ağrımasın, hər zaman süfrəniz bol olsun, qonaqlı qalaq olsun. Vətən sənin torpağının qüdrətinə qurban olum. Vətən sənin torpağının qüdrətinə qurban olum. Mübarizin poladının qeyrətinə qurban olum. Uzaq ellərdə adım var, nurlanım var, dastanlara sığmayan şəhrət sığmayan.
Deyəndə hazır ta. Çayımız qaynadı. Biz mətbəxi çəkənə kimi qardaş bir yaxından tanıyaq. İndi ev sahibisiz bilirik. Qələbəmiz mübarək olsun. Çox mübarək. Xoş gəlibsiz, səfa gəlibsiz. Yaşadı nəyisiz? Yaşadı Yezələsiyəm. Yezələ nə şirin olur. Elə. Nə bilim valla. Elə. İnşallah övlad var da sizin. Bəli. İnşallah onu övladınız və qız övladı var yoxsa yox? Bəli, iki qız, bir oğlu. Allah ailənizi mehriban xoşbaxt eləsin. Qız övladından bilərsiz də, yəni küləkən yezinə şirin olur ya yox. Biz mələ o dadı dadmamısınız. Şirin olar yəqin. Təbii ki. Burdan dost qohumlar izləyir bizi. Salamlar göndərmək. Bəli, hamısına salamlar olsun. Aha. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı arzulayırıq. Doğrudan da düzgün bir evə gəlmişik, düzgün bir ünvana gəlmişik. Elə Elşadın doğrudan da adı kimi ailəsi də mehriban, qonaqpərvər, mədəni, tərbiyəli, kənddə seçilən, sahib seçilən nümunəvi bir ailəsidir. Sizi yaxından tanımağım çox şad oldum, valla. Ay şəkər bala, indi bir gün gəl, bax, bu nənə yemək hazırdır, va. Sən mən yiyəcəm, düzdür. Ay xala, bir mən özümü artıq saxlaya bilmirəm bu gözəl xoyaqların içindən. Bir dənə dadım mən onu biləcəm ki, doğrudan da xalanın əziyyətinə, yəni 5 vermək olar. Bir dənə kifayət edir, bir dənə kifayət edir, bir dənə saxlayın zəhmət olmasa. Baxın, bax, pişməsinə bax. Bəh, bəh, bəh. Qoy bir dənə operatora verək, operatora isim. İndi operator kameradan biləcək. Dadlıdır.
Əlləriniz dərdi görməsin xala. Plovun dadına iç olan qonaqına qabaq mən dadım ondan sonra. Yox, yox, elə bir dənə düyü bəsdir. Konservatoriya, xalanın barmaqları qızıldır, qızıl barmaqlar. Elə də olmalı, belə xalanın da, atanın da, oğlu da belə savadlı, istidadlı olmalıdır. Yəni, artıq bilinir hansı ailənin məhsulu, övladı necədir. Qardaş artıq söz verilmişdir. Hazırladığı Smavar çayın mənə ilk olaraq təqdim edir. Qoy ilk olaraq elə mən dadından dadım, sonra qonaqlara biz təqdim edək. Qardaş, əllərin dərs görməsin, övladların xeyir içində əziyyət çəkəsən. Adı qənd. Mən mütləq qənd, yəni təbii smavar çayından. Onlar ya belə eləyək də, sən bu mikrofonu götür, mən də bu qəndindən götürürüm. Buyur, buyur. Bir şirin ye, şirin danışaq. Bəli, bəli. Üzlə, bizim bu dəmimizdə meyvə də, meyvəli bəli, çaydır. Təbii smavar çaydır, meyvəli, bəli. Bax, belə atanın danışıq, belə... Qardaşın danış. Elə, gəl görüm, hansı şeyi bilirsən sən? Azərbaycan, Türkiyə. Bir millət, iki dövlət, eyni arzu, eyni niyyət, hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Bir ananın iki oğlu, bir ağacın iki qolu, o da oğlu, bu da oğlu, Azərbaycan, Türkiyə. Ana yurtda yuva qurdum, ata yurda könül verdim, ana yurdum, ata yurdum, Azərbaycan, Türkiyə. Birdir bizim hər halımız, diləyimiz, amalımız, bayraqlarda hilalımız, Azərbaycan, Türkiyə. Biləsuvarın şəhidlərinə aid, ümumi şəhidlərə aid sən şiir deyirsən, düzdür? Buyur. Döyüş başlayarkən vətən çağırdı, hava qara bulutlu, yağış yağırdı, ailəmlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Geri dönüb baxanda atamı gördüm. Arxamca su atan anamı gördüm. Yatarkən yuxumda balamı gördüm. Görmədiyi balasın igid şəhidlər. Torpaq həsrətindən çoxu qocaldı. Düşməni məhv edib Qarabağ aldı. Şəhidlik zirvəsindən onları çaldı. Ucaldı zirvəyə igid şəhidlər. Belə. Ucaldı zirvəyə igid şəhidlər. Sən nə deyəcəksən mən? Sən də deyək. Sən sizə dağı ödülü, yerin yeyincilər, çiçəklənən anımızı, yəşilə sevasa Qarabağa ödülüm. Sağ olun, xoş gəlmişsiniz siz bizim bu gözəl məkana. Çox sağ olun. Çox sağ. Minnətdar. Salamat bəy, siz nələrə qaçırdınız? Evdə ev yox, siz nələrə qaçırdınız? Bax, halamız mətbəxtdə gözəl xörəklər hazırlayır. Elşadın böyüyüb boya başa satdığı ev belə olmalıdır. Səmid də zəhmət keçdi. Səmid də bir də işləmişik, zəhmət keçdi özü. Sürücü idi təsərrüfatda. Elə indi də yenə də təsərrüfatla məşğuldur. Ümumiyyətlə, bu ailədə halallıq var. Bəli, zəhməti cəhəti. Bəli, ümumiyyətlə, bu kəndimizdə, Emin bəy, bizim belə götürəndə həmin qəhrəmanlardır. Artıq mən vətən müharibəsi qəhrəmanı, igidlər, qazilər, Allah rəhmət eləsin, şəhidlər və əmək adamları və zəhmətkeşlər, halal adamlar. Mən həmişə deyirəm, bizim Tanrı coğrafi nöqtəyi nəzərindən hər rayona dağ vermir, bulaq vermir. Amma bugün etiraf elə ki, Biləsuvara dağ vüqarlı insanlar bəxş eləyir. Ürəkləri bulaq suyu qədər təmiz olan, şəffaf olan insanlar var. Bax, bu kəndin siz gəzdikcə, ailələrdə olduqca özünüz görürsünüz. Nə qədər sadə, zəhmətkeş, halal. Onların hər birinin bir məqsədi, amalı ancaq dövlətə xidmət eləməkdir. Bəli, ailəyə, dövlətə, kəndə, kəsəyə. Çox böyük mehribançılıq var bizim kəndimizdə, çox böyük səmiyyət var adamlar arasında. Ümumiyyətlə, həmişə bütün hər hansı bir məsələdə adamlarımız birdir. Bugün biz hələ ki, o mahnıları səsləndirək, onlarda gövrəkçilər var, onlarda yaddaşımız var, onlarda qələbəmiz var, orada Azərbaycan var, orada vətən var, orada torpağa məhəbbət var. Əsas məqsədim o ki, vətənə uyğun, qazilərimizə, biləsvələ uyğun, şəhətlərə uyğun bir formatda veriş təqdim edilir. İnşallah elə də olacaq. Bəli, dostlar, proqramımız davam edir. Smavar çayımız da hazırdır. Artıq mətbəxtə xanımlar xörəklər də hazırlayır. Bir çox xörəklərimiz artıq hazır olub dadından dadırıq. Odur ki, 2 saat ərzində tam gözəl bir bax belənin biləsvər 2 buraxışını sizə Dünya TV-nin efirində təqdim edəcəm. Siz də kanalı dəyişməyin.
bu bağda, bu evdə eşin qardaşımızın evində qapağını üzümüz açdı. Təbii ki, bu qonaqpərvərlik biz artıq içəri daxil onda hissilədik. Böyüklərinə mən minnətdaram deyirəm ki, gözəl bir ailəni, gözəl bir övladı və təbii ki, qohumları, yaxınları bizi çox gözəl qarşıladılar. Artıq gördüyümüzü biz gördüyümüzü efir vasitəsilə təqdim elədik ki, qonaq xalq görsün. Təbii ki, gözəl münasibətli olan insanlara, gözəl, xoş, səmimi olan insanlara yalnız biz də onlara gözəl bir enerjili proqramı təqdim edə bilərik. Çünki biz əliboş gəlməmiş bura, eviyyəsinə, səbəbkara gözəl müğənnilər dəvət etdik. Bu bağda, bu evdə hər zaman musiqi olsun, şənlik olsun, aba hava tam gözəl olsun. Biraz var, iqidlər diyarındayıq, mübarizlər diyarım. Təşkilatçı, səbəbkar, Salamat bəy, siz valla həm yazarsınız, həm şairsiniz, həm gözəl təşkilatçısınız, həm musiqi, ürəyiniz musiqi doğuldu. Bugün sabah bəlkə müğənnil doğuldunuz, niyə doğulmasın? Səs var, istedad var, ürəyiniz doğuldu. Özə sizin mahnanızı elə belə müğənnilər oxumur, ha, maşallah, dünya səviyyəsində. Əlkiran Bayramovmuş, Səbriyə kimi, Samir Əkmək, Əfadun Qubalova kimi, hamısı dostu alamdır, hamısı efirdə olanlardır. Valla elə tanınmış müğənnilər keçən bir sizi görən kimimizə gələr ki, Emin, Allah sənə kümrəndə olsun. Biz o kişinin mahnanı oxuyuruq, amma sən yad etdin. Deyirəm, Emin Bilet, bax, belə olmalıdır, seçilməlidir. Təbii ki, yenidən qonaqlarım salamlayaq, təşkilatı səbəbkar. İnşallah ürəyiniz olacaq bu veriş, çünki bu senaryonu siz qurduq, siz təklif elədiniz, siz dəvət eləmişsiniz. Sənə laylay çalır, Arazın qolu. Şəhriyar qalası bir karvan yolu. Səni vəsf etməyə ürəyim dolu. Sənsən bu dünyada dövlətim, varım. Salam, doğma yurdum, biləs varım. Torpağı bərəkət min bir nimətli, qonağa mehriban, dosta hörmətli, oğulları mübarizdir, hikmətdir, cavitdir, Orxandır, Nihatdır, İlkindir, Elməddindir, Xalitdir, sənsən əzəməti, sənsən vüqarı, salam, doğma yurdu, biləs varı. Gündən günə gözəlləşən şəhərim, günəşli gündüzün nurlu səhərim, adınla bağlıdır hər bir zəfərim, Muğana yaraşıq gözəl diyarım. Salam, doğma yurdu, biləs varı. Ruhuma can verir yazı, baharı, keçib savalandan gəlir balqarı, neçə sənətkarı, neçə yazarı, sənsən telli sazım, kamanım, tarım, salam, doğma yurdum, biləs varım, salam ər, bağlıyam bu gözəl yurda, ömrümün acısı, şirini burada, könül intizarda, göz intizarda, otaylı, bu taylı, könül qubarım, salam, doğma yurdum, biləs varım, salam, ana yurdum, Azərbaycanım. Emin bəy, bugün bu gözəl məkanda, bu gözəl diyarda, İgidlər oylağında müğənni dostlarımız, qonaq da gəlib. Mən bayaq qeyd elədim, Tahir Salmanov bugün bizim Biləsuvar torpağında bizim sizinlə gəlib qonağımızdır. Mən elə hesab edirəm ki, yəqin elə bir dəvət eləyək, Tahiri də, Tahirin ifasını dinləyək. İndi isə sizlər üçün Xudayar təsnifi səslənir. Gözəl musiqiçilərimizlə. Buyurun. Duman görür, duman görür, kestin hayalından öz gözlerini. Duman.
məni yaxşı Dostlar, indi vaxt zaman kimindir? Bizim gənc xanəndə Biləsvarda yaşayır, amma gözəl də bir istedadlı insandır. Bizim münasib ələddin oldu. İndi ata da baxır sənə, valideynlər də baxır, dostlar da baxır. Deyir, indi qardaş, indi deyir, meydana çıxın, deyir, öz mahiyyətini göstər. Bu meydan bu da sən. Ansambul hazırdırsa, biləm, ansambul fikri burada deyil. Ansambul fikri kamera arxasındadır. İndi orada nələr baş verir, necə süfrə açılıb. Vüsal, bilsən yəni, Vüsal deyir ki, ay Allah, bu ifasıra tez oxuyub bitsəydi, o süfrədə mən oturardım, burada yox. Düzdür, Vüsal? Vüsalın gözləri, yəni, ora baxır, bizə baxmır. Amma yenə də ev yoxdur. İndi neyə deyir, vaxt itinməyə sözü verək bizim münasib qardaşa. İş olaraq sən də bir ev sahibi olaraq, bir musiqisi olaraq, səbəbkar olaraq yəqin ki, yenidən qonaqları salamlamaq vaxtıdır. Salamlar. Əlbəttə ki, öncədən sizə təşəkkür edirəm ki, bizi gəldiniz, işıqlandırdınız, xalqımıza tanımayanlara da tanıtdıq. Mən həqiqətən də sizə dərin təşəkkürümü bildirirəm. Mənim qonaqlarım həqiqətən də çox mehriban, səmimi qonaqlardır.
münasib qardaşımdır. Rafət qardaşımdır, yeni addımları atır. Rahib də heç də bizim fəxrimizdir. Təbii ki. Hə, Salamət müəllim də heç də bizim başımızın tacıdır. Təbii, hörmətli bir şəxsdir ki, yəni dövlət tədbirlərində, biləsvarın yaxşı bir tədbirləri olanda orada mütləq özü, mütləq öz yazıları ilə, öz ideyası ilə təbii ki, təqdim edir, o da xalq tərəfindən sevilir. Elə bugün də bizim gəlməyimizin səbəbkarı da elə ilk olaraq təşkilatçı oldu. Bəli, təşəkkür edirəm. Azərbaycan xalqımız da bizə baxır, xüsusilə biləsvarımız da bizə baxır. Hər kəsə salamlayıram. Baxan gözlər ağrımasın. İnşallah gözəl fərqli veriliş olacaq. Gözəl bir musiqi səsləndirəcəm sizlər üçün. Cənab Ali Başkomandan sözləri və musiqisi özümə məxsusdur. Buyuraq dinləyək. Qiyməti də inşallah siz verərsiniz. Başın yanı, kaçar yanı. Başın yanı.
Bəli, efirdəyik dostlar, buraxılışımız davam edir. Mən dünən bir balaca səhhətimdə bir nəsə narahatlıq hiss olundu. Və dərhal 103 təbii ki, harda olsan ol, hər bir bölgənin təcili tibbi yardım var ki, insanların qulluğundadır. Valla bizim ölkəmizin hər bir sayəsində inkişaf var. Yəni təbii ki, səhiyyəmiz də, yəni Səhiyyə Nazirliyində və onun yeni avadanlıqları və savadlı peşəkar həkimlərimiz var ki, insanlara şəfa verirlər. Və mən köməkçimlə, prodüserimlə, digər qonaqlarımla birlikdə gecə yarısı saat 4-5 arası idi. Özümü narahat hiss edirdim və dərhal 103-ü yığdım və növbəsi götürdü. Dedi, eşidirəm, dedim, biz Biləsvarda qonağıq, mənə təcili yardım köməyiniz lazımdır. Dedi, emin bilir, siz Biləsvarda haradasınız? Dedim, aa, mənə haradan tanıdınız? Dedi, səsinizi tanımamam olar, yəni sizin səsiniz artıq məşhurdur. Dedim, qardaş, elə Biləsvarda, mərkəzdə, filan oteldəyik. Oktay bəy idi, sürücünün adını da qoy bir dənə qeyd edeyim. Biləsvar rayon 103 tip məntəqəsinin əməkdaşlarını mən buradan salamlayıram. Gündüz və gecə komandası fərqi yoxdur. Əsas o ki, hər zaman Biləsvar sakinlərinin xidmətindədirlər. Cahangirov Oktay və Quliyev Cahid. Mənim köməkçimi mindirdi avtomobilə, öz təcili yardım avtomobilinə. Hara lazımdırsa öz civlərindən, istər su olsun, istər dərman, nə lazımsa, yəni tibbi yardım göstərdilər və elə bir təəssürat yalanı ki, valla bu mehribansılığı mən hər yerdə görürəm. Belə həkimlərimiz var olsun, gözəl polis əməkdaşlarımız var olsun, icra komandası var olsun. Yəni, mehribansılıq o hər yerdə olsun. Və səhər-səhər biz xörək yəndə mənim, gəlin səhər yeməyi və orada qardaşların adı nə idi? Düzü, o insanlar, uşaqlarla gələn ailələr mənlə şəkil çəkdirirdi. Hamı elə bir düzülmüşlə konsert idi orada, hamı bir-bir gəlib şəkil çəkdirirdi. Amma o kafenin işlədən adamlar da vardı, o xanımlar, bəylər, özünüz deyərsiniz? Orada bizim parkda yenidən qurma işləri gedir. Özünüz də görürsünüz, çox gözəllik yaranır orada. Yəqin ki, bu yaxın müddətdə başa çatar. Adil isə bizim dostumuz, qardaşımızdır. Və çox səmimi şəkildə, ümumiyyətlə, təbiətən elə özü insandır. Bizim çox gözəl dostlarımızı qarşıladı və ümumiyyətlə, bizim adamlarımız elədir. Mən həmişə deyirəm, təkcə qəhrəmanlıq kifayət eləmir. Qəhrəmanlıq birinci dərəcəlidir insanın mərdlik, sonra qonaqpərvərlik gəlir, insanlıq gəlir, xeyirxahlıq, xeyriyyətçilik və bütün bunların arxasında bir mərdlik yayınır. Bərk küləyə tab gətirməz hər ağac, hər başa qoyulmur zərzibalı tac. Sadalama, ya varlıdır, ya da ac, bu dünyada mərd adamlar sağ olsun. Mənalı söz danış, şirin dil ilə, mehribanlıq göstər, nəvaziş eylə. Ay Emin bəy, dil şirin olmur ki, bal yemək ilə, sözü şəkər, bal olanlar sağ olsun. Uzaq getməz ayaq altı qazanlar, yaxşı işi yaman yerə yozanlar, dost sırasını qarışdırıb pozanlar, barış deyib dost olanlar sağ olsun. Özün üçün yaşamağa nə var ki? Özgələrə tor qurmağa nə var ki? Bir yazığı ağlatmağa nə var ki? Göz yaşını qurudanlar sağ olsun. Səlamət, deyilən deyilib yetər, söz var ki, kəsəri qılıncdan betər, yaxşılıq yaşayar, yamanlıq ötər. El yolunda qoy yananlar sağ olsun, bu dünyada mərd adamlar sağ olsun. Qardaşın iş adımlardır. İnşallah arzu edirəm ki, davamlı olsun, amma yenə nə qədər insanın öz qabında nə varsa da onu gözəl şəkildə təqdim etməlisiniz. İstə toyda olsun, istə efirdə olsun, düzmü İşad? İndi biz təbii ki, siz oturun, gözəl süfrə hazırlanıb, hələ bu çay süfrəsidir. Xoyələrimiz də var. Eşad bəy, deyərdim ki, ailəsi neçə gündür ki, bizim gəlişimizi gözləyir və əziyyət vermişik. Süfrələri bol olsun. Allah da Allah hər bir kəsinin əziyyətini yerdə qoymasın inşallah. Əli də maşallah, Əli, baxıram ki, Əli ümumiyyətcə, Samad bəy, yeriniz narahat deyil, bilirəm. Yəni, çox gözəldir. Bir evdə narahatçılıq ola bilər. Yox, öz evimizdir, öz həyatımızdır. Mən valla başqalandır kəndir. Çox yaxşı, xüsusilə bilirsiniz, bayaqları gözəl cümlələr dedin də, bunlar kim bilir ki, bir il, iki il, üç ildən sonra hansı... Hər istedad varsa, o bir nəfərin sözü var, deyir, bulaq belədir, onu nə qədər qarşısını kəsirsən, əgər o məlhəmdirsə, çıxacaqsa,
şəfalıdırsa, özünə yer tapıb oradan çıxacaq. İndi bu uşaqların da içərisində davam eləyən də olacaq, eləməyən də olacaq. Amma siz bir böyüklüyünüz ondadır ki, bunları çəkib efirdə göstərirsiniz, tanıdırsınız. Mehriban olunuz. Bax, mehribançılıq burada. Elə sənətə qiymət verir. Çox gözəl insandır Salamat müəllim. Sənətə qiymət verir. Əlbəttə ki, mən uyan insandır. Dünən tanış olduq. Amma sanki neçə illər tanısan? Əlbəttə ki, çox belə gözəl insandır, necə deyərlər. Xoş təəssürat yarandı. Əlbəttə ki, xoş təəssüratlarımız yarandı. Yerimin gözəl şeirlər yazıb. Gəlmişəm, dedim bu dəqiqə. Gözəl mahnılar, sözlər yazıb müğənnilər üçün. Təbii onlarla ki, tanış oldum, özünü tanıdıq, gözəl insandır, gözəl şairdir. Dostlarla tanış olduq, Biləsuvarda, gözəl musiqiçilərlə tanış olduq. Həqiqətən çox şad oldum bugün Biləsuvarda burada iştirak etməyimə görə. Sizə təşəkkür edirəm, Dünya Televiziyasının. Gəlməyə dəyər. Əlbəttə gəlməyə dəyər. Təbii ki, yəni əli boş eləməmsən də. Biləsuvara aid bu, bu gün, bu, bax, Bilənin Biləsuvar ki, formatına uyğun bir mahnılar təqdim olunacaq. Gözəl bir musiqi təqdim edirəm. Niyaməddin Musayevin repertuarından. Gəl görüşək, biz bu ilk baharda. Buyurun. Kuşların sesi, gönlümler değil, sevgiler
heç bir şəhidi, heç bir qaziləri, istər birinci, istər ikinci vətən müharibəsində olan iştirak edən qazi və şəhidlərimizi unutmamalıyıq və hər bir nəsli ötürməliyik. Tahir, təbii ki, sən də gənc xanəndəsən, müğənnisən, amma sənin də ürəyin Azərbaycanın döyünür. İkinci vətən müharibəsində sən də igid gəlsinə dedin ki, mən də döyüşə hazıram. Təbii ki, sənin də bu bilədikdə qələbə sevincində sən də çox sevirsən ki, bəli, biz nəhayət 30 illik torpaq xəstəsindən son qoyduq. Qələbə bizim oldu. Çünki sən inanırdın, biz inanırdıq ordumuza, güvənirdik Ali Baş Komandamıza. Prezidentimin bir sözü var, bir yumruqda həmrə yolunuq, bir olduq. Çox elə həsrətindəydim ki, özüm də döyüşlərdə iştirak edeyim. Çünki bizim evdən qardaşım iştirak elədi 44 günlük müharibədə. Şükür olsun, sağ-salamat qayıtdı. Biz o 44 gündə nələr keçirtdi, nə hisslər keçirtdi, valla onu bir Allah bilir. Amma bugün şükürlər olsun. Şükür olsun ki, əlbəttə ki, şükür olsun ki, bugünkü günümüzdə əgər biz burada sağ-salamat durmuşuqsa, bunlar hamısı qazilərimizin, şəhidlərimizin, güclü ordumuzun sayəsindədir. Əlbəttə ki, Ali Baş Komandarımızın sayəsindədir. Sağ olsunlar. Allah bütün qazilərimizə şəfa versin, şəhidlərimizə rəhmət eləsin. Allah bütün Azərbaycanımızı qorusun inşallah. Amin. Amin. Beylə qanlı balası. Sən də yəni bilirəm onu çox vaxt efirdə nümayiş olmasa da səni mən izləyirəm Instagramda və digər saytlarda. Sən tez-tez əskərlərimizlə görüşürsən, tədbirlər keçirsən, şəhid ailələrlə, qazilərlə görüşlər olur, baş çəkirsən. Bu da sənin qanının içindən irəli gəlir. Baxmayaraq gəncsən, amma gördüyün işlər yaşından böyükdür. Bəli. Tanrı verdi. Sənə elə Allah verdi də doğrudan bu vətən üçün. Mən bütün şəhid anaların, ataların, bacıların, qardaşların qarşısında başlayıram. Şəhidlərimizə Allah rəhmət eləsin. 44 gün müharibədə özüm də düz döyüşdə olmasam da arxa cəbhədə fəallıq göstərmişik. Şəhidləri yola salmışıq məsciddən. Qazilərə Allahdan şəfa bildirirəm. Vətən sağ olsun. Təbii ki, bugün hər birimiz bu qələbəni hər bir yerdə qeyd edirik. Təbii ki, bir sözümüz var ki, həm azərbaycanlıyıq, öz ölkəmizdən, yurdumuzdan, xalqımızdan fəxr edirik. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan dövləti, xalqı və Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bakamıyorum seni sevmeye kıyamıyorum.
olsa yıllar, kan olsa yaşlar, sensiz sofranda taş olsa aşlar, sev olsa yıllar, kan olsa yaşlar, sensiz sofranda taş olsa aşlar, unutmam seni. Bölgəsiz Rakstafa, Qazax, Tovuz, Şəmkir, həmçinin Gəncə, Mingəçevir, Şəki, Bərdə şəhər sakinləri xidmətlərimizdən istifadə edərək vaxtlarına və pullarına qənaət etməklə daha rahat səfər edə bilərlər. Bizi seçin ki, pulunuza və vaxtınıza qənaət edəsiniz. Ekspres taksi 0222-ni bütün mobil operatorlardan zəng etməyiniz kifayətdir. Zənglər pulsuzdur. Şəmkirdə yeni açılmış Pavlovna Ailəvi restoranı sizə təqdim edirəm. Pavlovna'nın böyük zalında nişan, ad günü, özəl günlərinizi yadda qalan keçirə bilərsiniz. Hijyenik qaydalarına tam riayət olunaraq milli mətbəximizin ləzzətlərini dadından dadaraq zövq ala bilərsiniz. Personalın yüksək səviyyədə xidməti. Biz reklam etmirik. Keyfiyyətli xidmətimizi real olaraq sizə təqdim edirik. Boş vaxtlarını səmərəli və xoş etmək istəyən gənclərimiz, siz də unutmadınız. Zövqlü insanların sevdiyi məkan. Pavlovna Ailəvi Restoran. Azərbaycanda, eyni zamanda Naxçıvan Muxtar Respublikasında evləri, villaları, ofislərin Ağlaydaşı ilə üzlənməsini peşəkar işçi heyəti ilə keyfiyyətli şəkildə həyata keçirdir. Müxtəlif bəzək həmçinin heykəl şəkilli ağlayların hazırlanmasını və tikintisini təmin edir. Müştərilərin istəyini və zövqünü nəzərə alaraq, ən müasir forma və bəzək işlərini hazırlayaraq təqdim edir. Ünvan Bakı şəhəri, Nərmanov rayonu. Əlaqə nömrəsi 050-480-2969, 055-480-2969. Belə bir deyim var da, hər bir işin başlanıcı varsa da sonluğun olmalıdır. Gözəl bir başlanıcı oldu. Təbii ki, gözəl də sonluğun olmalıdır və gözəl verilişi etmək üçün gözəl komanda lazımdır. Çəkiliş komandası mükəmməldirsə, verilişin keyfiyyəti də, səviyyəsi də elə onunla ölçülür. Eşq olsun, bax belə komandasına. Və Dünya TV adı kimi bütün dünyada yayımlanır, izlənilir. Dünya TV-nin rəhbərliyi, Dünya TV rəhbərliyi və eyni zamanda onun gözəl peşəkar komandası hər zaman çalışır ki, illərdir xalqımıza yeni mövsümdə, hər yeni ildə yeni proqramlar təqdim etsin. Artıq bilirsiniz də, əziz izləyəcəmiz, çox tanınmış, gəldi Mikail Güləddinoğlu bizim kanalda, doğma kanalda Dünya TV-də fəaliyyət göstərir. Bir çox tanınmış simalar
elə Dünya TV-dədir. Mənim də sesimim elə 6 il öncə Dünya TV oldu. Mən bir neçə televiziyada işləmişəm və artıq 6 ildir ki fəaliyyətim Dünya TV-də yayımlanır. Mikail və digər tanınmış aparıcılar, yeni proqramlar, yeni layihələr Dünya TV-nin efirində bax sizə təqdim olunur. Biləs var ki, bax belənin, bax buradaca gözəl dostumuz, gözəl istedadlı insan Elşad Əliyevin öz ata-ana yurdunda gözəl ailəsinin üzümüzə açdığı qapılar, o xoş qarşılanmanın sayəsində proqramımızı burada elə həyətdə, gözəl bir evdə keçirdik. İlk növbədə mən Elşadın valideynlərinə minnətdaram dedim ki, o gözəl mədəniyyətli, tərbiyəli bir ailənin gözəl də bir övladı. Çünki evlad ailənin güzgüsüdür. Biz də elə Elşadın tərbiyəsinə inandıq, ailəsinə üz tutduq, qonaq olduq. Peşman da olmadıq. Bu hər zaman bütün ölkəmizdə mehribançılıq olsun, sülh əmrəmanlığı olsun, hər evdə ruzi bərəkət olsun, toylar olsun, büsatlar olsun. Vüsal, sənə, dəyərli dostlarımız, hər birinizə, bütün ansamla minnətdaram edirəm ki, bu 2 saat ərzində gözəl bir vaxt keçirdik. Hər həftənin bazar günü saat 22:00-da Dünya TV-də məni gözləyin. Allah